Amerika Birleşmiş Ştatlarında yeni növ koronavirusu yoxlanların sayı 9345 nəfərə çatıb. Bu barədə Johns Hopkins Universitetindən bildiriblər. Məlumata əsasən koronavirusa yoxlanlardan 150 nəfəri dünyasını dəyişib, 106 nəfəri isə sağalıb. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı dünyada 200 mindən artıq insanın yeni növ koronavirusa yoluxduğunu, 8 mindən artıq insanın isə bu virusdan öldüyünü bildirib.